Bakı-Sumqayıt yolunda qəza baş verib. Oxaza istinadla xəbər verir ki, hadisənin video görüntüləri sosial şəbəkələrdə yayılıb. İlkin məlumata görə yük avtomobili ilə Dövlət Yol Polisi İdarəsinin yol patrol xidmətinin xidməti avtomobili toqquşub. Hadisə nəticəsində ölən və yaralanan yoxdur. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin İctimai Qurumlarla Əlaqə Şöbəsinin rəisi polis polkovnik leytenantı Namidan Priyev açıqlamasında hadisəni təsdiqləyib. Yol nəqliyyat hadisəsi Bakı-Quba yolunun 15-ci kilometrliyində baş verib. Tatra markalı yük avtomobili dayanmış vəziyyətdə olan yol patrol xidmətinin avtomobilinə çırpılıb. Xidmət avtomobili zərbənin təsirindən yol kənarındakı dəmir ara kəsmələrə çırpılıb. Yük avtomobilinin sürücüsünün verdiyi ilkin məlumata görə qəzaya səbəb maşının əyləc sisteminin işləməməsi olub. Nəqliyyat vasitələrinə ciddi ziyan dəyib deyə polis polkovnik leytenantı Namidan Priyev bildirib.